İnsan fəaliyyətinin səbəb olduğu iqlim dəyişməsi artıq planetimizin bütün bölgələrində çoxsaylı ekstremal hava hadisələrinə səbəb olur. Birləşmiş Millətlər Təşkilatı yanında İqlim Dəyişdirilməsi üzrə Hökumətlərarası Panelin yeni hesabatında da qeyd olunduğu kimi, təhlükə hər gün biraz daha artır. Mütəxəssislərin qənaətinə görə bütün iqlim sistemi dəyişir. Bu dəyişikliklər də öz növbəsində atmosferin, okeanların, buzqaqların eləcə də yer səthinin vəziyyətinə təsir edir. Hər bir ölkənin yerləşdiyi fiziki coğrafi ərazidən asılı olaraq, orada İqlim dəyişmələri ilə bağlı müəyyən problemlər var. Azərbaycan da quraq ölkə hesab ediləndən, burada arid iqlimə malikik biz. Xüsusən Kür Arazoğalığında bizim o Kür Arazoğalığı Abşironda bu kimi ərazilərdə su resurslarımız demək olar ki, yox dərəcəsindədir və iqlim dəyişmələrinin temperaturun artması, buxarlanmanın artması, yağışın azalmasının təsir nəticəsində səhərləşmə meyllik də artır. Azərbaycanda biomüxtəliflik və su ehtiyatlarının azalması, həmçinin orta illi temperaturun artması istiqamətində görülür işlərə gəldikdəsə bu sahədə müxtəlif tədbirlər həyata keçirilir. İlk növbədə biz öhdəlik götürmüşük ki, əvvəlki dövrlə müqayisədə atmosfera atlan bu qazların, istilik qazlarının miqdarını 33-35% azaldaq və bu artıq bu sahədə böyük işlər görülmüşdür və demə mazutla enerji istehsalında mazutu təbii qazla əvəz etməklə alternativ enerji mənbələrindən istifadə etməklə, yaşüllüklər xalmaqla meşə sahələrini böyütməklə biz bu sahədə artıq müəyyən töhfələr vermişik və gələcəkdə də bu işləri davam etməyi nəzərdə tuturuq. Paralel olaraq biz beynəlxalq qurumlarla əməkdaşlıq edirik. Xatırladaq ki, iqlim dəyişikliyi həm də su dövriyyəsini artırır. Bu bəzi bölgələrdə şiddətli yağıntı və daşqınlara, digər bölgələrdə isə həddindən artıq quraqlığa gətirir.